Sumqayıtda 38500 abonentin qaz təchizatında fasilə yaranacaq. Bu barədə Azərbaycan Dövlət Neft Şirkətinin SOCAR, Azəriqaz İstehsalat Birliyinin Sumqayıt Qaz İstismar Sahəsindən məlumat verilib. Bildirilib ki, Sumqayıt şəhəri şəhər 4 təzyiqli qaz kəmərində təmiz qaz qəyyəscə tərəfindən aşkarlanmış qaz sızmalarının aradan qaldırılması və diametri 200 mm olan quduq bypass xətlərinin 108 mm-likdən 159 mm-lik boru ilə əvəzlənməsi əlaqədar olaraq fevralın 28-də saat 10:00-dan etibarən işlər. Yekunlaşana qədər Sumqayıt şəhərinin Corad bağları, Novxanı bağları, Saray bağları, Ceyran Vatan, Yaşıl Dərə yaşayış massivi, Qurt dərəsi, Novruz qəsəbəsi, təzə və köhnə Corad 10, 11, 12, 13, 16, 17, 18. 20-21-ci mikrorayonlar 47, 48, 49, 50, 51, 52-ci məhəllə ərazilərinin 38500 sayda əhali abonentinin qaz təminatında məhdudiyyətlər yaranacaq.